Finlandiya Daxili İşlər Nazirliyi 2024-cü ildə Rusiya ilə sərhəddə hasarın təcili tikintisi üçün 74 milyon avro ayırmağı xahiş edib. Nazirlik bəyan edib ki, şərq sərhədinin mühafizəsi xərclərini ödəmək üçün ümumilikdə 86 milyon avro vəsait ayrılmalıdır. İl ərzində Rusiya ilə sərhəddən keçən keçid məntəqələri bağlanıb, sığınacaq üçün ərizələrin verilməsi proseduru mərkəzləşdirilmiş qaydada dəyişdirilib. Nazirlik iddia edir ki, bu cür nəzarətin artırılması artıq böyük əlavə xərclər tələb edir.